Ayındadı? Alhamdulillah. Ha. Qapnə dəstəmaz aldı, nəvazını qıldıqdan sonra görür ki, dırnağında laq qalır. Namazı təzədən görmə aldı. Biz deyirik ki, bunu da qayda olaraq yadda saxla. Dəstəmaz alan üzvləri var, düzdür? Yerlər. Və bədən üzvləri var ki, dəstəmaz alanda su dəyir ona. Əl, üz, yox? Ayaqlar. Həmin o üzvlər ki var, qayda olaraq yadda saxla. Dəstəmaz alan üzvlərə suyun çatmasına, dəriyə, bədənə suyun çatmasına mane olan hər bir şey izələ olmalıdır. Nə deməkdir izələ olmalıdır? Yox olmalıdır. Ki su getsin, dəriyə çatsın. Bu qaydadır. İndi sən özün baxırsan, qardaşım. Elə şeylər var ki, həmin o üzvlərdə, məsələn, əldə. Əl yolu Məsələn əldə. Dirsəyə qədər yuanda yulmalıdır bütün əl. Əldə. əldə məsələn kraska. Kraska məsələn ə, xına var. Xına suyu buraxır yoxsa yox? Buraxır xına. Rəngdir dərinin üstündə. Xına dərin suyun dəriyə çatmasına mane olmur, yox? Əlhamdülillah əldə xına varsa dəstəmiz ala bilərsən. Qadınlar məsələn. Əldə kraska var qardaş deyən kimi. Kraska suyun dərriyə çatmasına mane olar yoxsa yox? Mane olar. Deməli, o kraska izə o kraska izə qalmalıdır, yox olmalıdır. Dırnaq manikyur edirlər qadınlar. Lak qardaşın soruşduğu kimi. E suyun çatmasına mane olur yoxsa yox? Mane olur. Su çatmır. E, e, bağlayır. Ona görə dəstəmaz səhi sayılmır. Əgər dəstəmaz səhi sayılmırsa, dəstəmazsız namaz qıldığı üçün Təzədən gedib dəstəmaz alıb təmizləməli, dəstəmaz alıb namazı təzədən qılmalıdır. Və belə özün həll edirsən. Bu sual çıxanda əldə falan şey var, əldə falan şey var, əldə falan şey var, sən addlara baxma. Sən bax gör, o falan şey suyun dərriyə çatmasına mane olur yoxsa yox? Olursa izal olmalıdır. Olmursa alhamdulillah problem yoxdur, yəni. Məsələn saat. Saat. Əlimdə saat, üzük. Barmağımda üzüyü var. Bəs təsməz almaq olar olmaz. Olar. Niyə? Saat mane olmur ki, bunun altına su keçməsin. Aydandır keçir su. Aydandır. Üzü keçir arasından su. Yəni yol olur el. Barmaqlar yol mane olmur. Mane olan şey izəl olmalıdır. Ona görə şey Subhanallah İbn Səyidə Rahimullah haqqında deyirlər ki, görür ki bir neçə gündən sonra əlində kaska var. Rəng. Nəsə iş görəndə kaska olub əlində təxminən 3-4 gün namazları belə qalıb, belə qalıb, fikir verməyib, yəni fikrində olmub, əhəmiyyət verməyib. Sonradan görüb deyillər ki, haqqında 4 gün namazları qaytararsan. Yəni təqiləşdirir, haçandan olub bu? Yəni yəni subhanallah, 4 gün onu təmizləyəndən sonra, yəni dəstəmaz sən demə dəstəmaz sayılmır. Dəstəmaz alıb namaz qılub belə 4 gün namazların hamısını qaytarır. Ona görə qayda e, budur inşallah ki problem başa düşdü zəhər yox elhamdülillah